Bugün Beynəlxalq Mətbuat Mərkəzində audio kitab layihəsinin təqdimatı ilə bağlı mətbuat konfransı keçirildi. Konfransda audio kitab layihəsinin rəhbəri, əməkdar mədəniyyət xadimi Həsən Həsənov, Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun professoru İlham Həsənov, audio kitabların insanlara əlçatanlığını təmin etmək üçün proqramlaşdıran Çingiz Səfərov, redaktor Fərid Nəsibov və kitabların səsləndirilməsini gerçəkləşdirən aktyorlar, media nümayəndələri iştirak edirdilər. Həsən Həsənov bildirdi ki, kitabların səsləndirilməsinə 2015-ci ilin martın 18-dən başlanılıb. İndiyə qədər 700 adda 400-dən çox kitab səsləndirilib. Bu layihə Azərbaycan dilində kitabları dinləməyə imkan verir. Tarix İnstitutunun professoru İlham Həsənov qeyd etdi ki, xüsusilə Azərbaycan tarixi ilə bağlı kitabları səsləndirərkən diqqət tələb olunur ki, bu məqsədlə xüsusi mühazirələr təşkil edilir. Həmin mühazirələrdə Azərbaycanın tarixi, burada yerləşən müxtəlif etnosların adət-ənənələri, ideologiyalarının hər biri ayrılıqda araşdırılır. İndiyə qədər bu məqsəddə 14 mühazirə təşkil olunub. Məqsəd isə çətin və mürəkkəb anlayışların insanların başa düşdükləri asan dilə gətirilməsi və beləcə kitabların cəmiyyətin yaşından asılı olmayaraq bütün üzvlər üçün anlaşılmasıdır. Mətnlər məşhur aktyorlar və diktorlar tərəfindən səsləndirilir. Konfransda çıxış edən aktyorlar bildirdilər ki, onlar üzərlərinə düşən vəzifənin öhdəsindən layiqincə gəlməyə çalışırlar. Çünki məqsəd təkcə bir ədəbiyyat nümunəsi insanlara çatdırmaq deyil, məqsəd bir dəfə qulaq asandan sonra insanların təkrar-təkrar audio kitablara müraciət etməsi və bununla da həm ölkədə, həm də ölkədən kənarda kitabların, ədəbiyyatımızın tanınmasıdır. Proqramçı Çingiz Səfərov isə bildirdi ki, belə bir layihə dünyada mövcud olsa da Azərbaycanda ilkdir. Ona görə də dünya təcrübəsindən faydalanaraq ortaya uğurlu iş qoyulub. Bütün bu işlərin yekununda kitablara əlçatanlıq tam səviyyədə təmin olunub. Belə ki, kitabları oxumaq üçün audio kitab tətbiqi telefonlarınıza yükləyib, App Store və Google Play mobil və elektron proqramları vasitəsilə audiokitab.az resursunda əldə edə bilərsiniz. Kitabların redaktəsi işini həyata keçirən Fərid Nəsibov isə qeyd etdi ki, kitabların audio variantında hazırlanması Azərbaycan ədəbiyyatının dünyada tanınması baxımından olduxca önəmlidir. Buna görə də ən xırda səhvlərə belə yol verilməməsi üçün kitabların səsləndirilməsi, montajı, oxunması üzərində günlərlə iş gedir. Layihəyə klassik və müasir Azərbaycan ədəbiyyatı və xarici ədəbiyyat əsərləri, dərs vəsaitləri, elmi kitablar və mühazirələr, Azərbaycan nağılları, poeziya və şifahi xalq yaradıcılığı nümunələri daxil edib. Layihənin əsas məqsədlərindən biri milli və xarici ədəbiyyat nümunələrini xaricdə yaşayan azərbaycanlılara çatdırmaqdır. Layihənin rəhbəri Həsən Həsənov əmin olduğunu bildirdi ki, audio kitab sahəsində Azərbaycan ədəbiyyatı bütün dünyada əl çatan olacaq. Xaricdə dünyaya gəlmiş gənc nəsildə Azərbaycan mədəniyyəti aşılamağa, onların ədəbi dili mənimsənməsinə kömək edəcək. 2015-ci il mart ayının 18-dən biz artıq start verdik bu kitabların oxunmasına. Kitablar deməli, kitabları oxumaqda məqsəd xalqımızın maariflənməsi, uşaqların, gənclərin, yaşından asılı olmayaq hər bir kəsin audio kitab vasitəsilə oxuya bilər, tanış ola bilər ədəbiyyatımızdan. Eyni zamanda dünyada yaşayan soydaşlarımız, məsələn, tutaq ki, belə Amerikada yaşayır, Avropada yaşayır, harada yaşayır, yaşamasından asılı olmayaraq audio kitab vasitəsilə yəni əldə Azərbaycan ədəbiyyatını, yəni dünya tərcümə olunmuş dünya klassiklərinin ədəbiyyatını əldə edə bilərlər. Audio kitab layihəsi hansı bir dövlət qurumu və yaxud da qeyri-hökumət təşkilatı tərəfindən dəstəklənir? Yox, bu şəxsi təşəbbüsdür. Yəni dostlarımızla belə yığıldıq, belə qərara gəldik ki, belə bir şey yarada. Yenə deyim, 4 ildə biz 400-dən çox kitab oxumuşuq. 700 adda əsər oxumuşuq. Elə bilirəm ki, uğurla da davam elətdiririk. Təbii ki, müəyyən kitablarımız deməli, audio kitab sosial yönümlü də olsa, burada təbii ki, həm pulsuz kitablar var, həm pullu kitablar var. Yəni, onun sayəsində biz haradasa müəyyən maliyyə işlərini biz, yəni, bu da aktyorların yəni, xidmət müqaviləsində müəyyən xərclər var ki, biz onları onun vasitəsilə ödəyə bilirik. Şəfiqə Dadaşova, Araz Vəlli, 2 Sahil TV.